Sen beni tutturabilmezsin. Görese niye tutturabilmerem? Sen bile hareket edebilmezsin. Eğer onu tutsalar, beni de öz dalınca aparacak. O yəqin ki, beni hiç vaxt bağışlamayacak. Mümkün olmayan heç nə yoxdur. Qalanını mənə həval eləyin. Axı, mən onun hamilə olduğunu bilmirdim. Bir qız var, onun evinə elçiliyə getmək lazımdır. Başa düşmədim. Kimin üçün? Atam gecəyə qədər gəlməyəcək. Biraz tez ol. Mənim sizin ikinizlə də bir şərtim var. Nə şərt?